همکارلارمز شلیپلر و تقدیم الیاخ ساحت مقدس پرستاردار و کادر درمانه با هم دختر جراخ گیداخ نسرز. Dildə şuarın Uca dağlar təkmin Getməz viqarın Geçib candan Yoxundur intizarın Yorulma Ey pərəstar Ey pərəstar Yorulma Ey pərəstar Ey pərəstar Şərafətdən tutub Dildə şuarın Uca dağlar təkin Getməz viqarın Geçib candan Yoxundur intizarın Yorulma ey pərəstar Ey pərəstar Yorulma ey pərəstar Ey pərəstar Bəsləyirsən şəhamət dərsini sən söyləyirsən şərafət köynəyin hər gün geyirsən yorulma ey pərəstar ey pərəstar canından can verib can bəsləyirsən şəhamət dərsini sən söyləyirsən şərafət köynəyin hər gün geyirsən yorulma ey pərəstar ey pərəstar Fəda etdin çətin günlərdə canin Sənin qeyrətdə vardı çox nişanin Yorulma ey pərəstar, ey pərəstar Üzün ağ eylədin əhd-u vəfanin Fəda etdin çətin günlərdə canin Sənin qeyrətdə vardı çox nişanin Yorulma ey pərəstar, ey pərəstar Yorulmasınlar heç vaxt və heç vaxt qəmçə dərcərməsinlər Həmişə əncizəli, həmişə ümidvar, həmişə sağ salamət inşallah ki, xidmət eləsinlər və bunu bilsinlər ki, biz bu xidmətlərin, qədrin, dəyərin, ərzişin hətmən biliruq. Sağ olsunlar bu klipi təhiyyə eləmişlər. Xananda Cənab Ağay Səidə Dəsrənc, ahəngsaz Mehran Məhərrəmi, şair Ağay Fərzad İbrahimpur, tənzim Ağay Atilə Pürəziz, təsvir Ağay Yəqub Fəal, tədvin Fərhad Muhammədi, təhiyyə kunəndə Ağay Əkbər Abdullahi. Dostlarımız Sarkar xanım Umul Bənin Hüseyin Məhsəndiyox, sərpərəstar bəxşi nəisiyyə kudəkan bimarstan kudəkan, xanım Hüseyin Gidaq söhbətlərimizə. Və bu çox ağır bir məsuliyyətdir sizin şoğlu, sizin işiniz. Hələ, pezəşkilər bir tərəf, yəni biri çox, məsələn, hələ uşaqdan söhbət edirik, səvayı korona, fərz eləyin, Allah uzaq eləsin, mən içə hələ balamı gətirirəm, içə əlli sizə tapşırıram, Allahdan sonra sizə pənah gətirirəm. Və bu qətən sizin tinlərdə böyük bir məsuliyyətdir və bu hissi məsuliyyətinə nədir kənara gəlmək, məxsusən bu müddətdə
Çox görürdük, təsvirlərdə, fəzai məcazda yayılırdı. Pərastarlar isə öz balalarının üzünə həsrət qalmışdılar və hər zəyin 10 gün, 15 gün bimaristanda idilər və evə getmirdilər bu qorxudan çıxıb naqil olarlar, evə apararlar. Bu məsuliyyəti bu çiyinlərdə daşımaq və bu ağırlığı təhəmmül eləmək nə cür ola bilər?